Salam, hər vaxtınız xeyir dəyərli müştərilərimiz. Allah şüzavanı eləsin. Yeni təmirdən çıxmış ağappaq çiçək kimi bir mənzilimizlə sizi tanış edəcəm. Çıxarışımız var. Çıxarışımız hal-hazırda əlimizdədir. Qonaq otağımız qanuni iki otaqlı olduğu kimi qalıb. 6 mərtəbəli binanın 4-cü mərtəbəsində yerləşir. 2 otaqlı 73 kvadrat metr Qurtuluş yaşayış kompleksində tam mərkəzində məktəb, bağça, Bravo, Araz market tam ətrafında yerləşir dəyərli müştərim. Qonaq otağımızı göstərdi. Böyüklüyü ən azından 35 kvadrat var. Koridorumuz genişdir. Koridorumuz biri gedir mətbəxə. Koridorumuz indi isə keçək yataq otağına. Bu da yataq otağıdır. Həqiqətən mənzilimiz rəng seçimləri çox gözəldir. Yataq otağından da balkonumuz var, mətbəxdən də balkonumuz var. Yeni təmirdən çıxıb, təmirdən sonra yaşayış olmayıb. Start qiymətimiz bu mənzildə, dəyərli müştərilərimiz, 105 min manatdır. Qanuni iki otaqlıdır. Mətbəximiz, mebelimiz yığılıb, üstü mərmərdir, tökülmə mərmərdir. Mətbəxindən də balkonumuza çıxış var, boydan boya yığılıb, plastiklə yığılıb. Mənzilimizin suyu, işığı, mərkəzləşmiş sistemi, sənədləri tam qaydasında, çıxarışımız hal-hazırda əlimizdədir. Bu da sanitar qovşağımız. Genişliyi əladır sanitar qovşağımızın da. Şəhərcikdə məktəb, bağça fəaliyyət göstərir. Mənzillə bağçanın məktəb ara məsafəsi maksimum 60-70 metrdir. Kanalımıza abunə olun ki, növbəti mənzillərimizi görəsiniz. Sağ olun.